İfo Xəbər kanalımıza hoş gəlmisiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Xəbər verdiyimiz kimi, Daxili İşlər Nazirliyində növbəti kadr dəyişikliyi baş tutub. Qaynar infonun əldə etdiyi məlumata görə Nazir Vilayət Eyvazovun müvafiq əmri ilə Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinə rəis müavini polis polkovniki Levan Qurskaya vəzifəsindən azad edilərək sərəncama götürülüb. Levan Qurskaya Prezident Administrasiyasının sabiq rəhbəri Amiyanın prezidenti Ramiz Mehdiyevin yaxın qohumu Baldızının oğludur. Qeyd edək ki, Levan Qurskaya bundan əvvəl uzun müddət baş pasport, qeydiyyat və miqrasiya idarəsinin rəis müavini vəzifəsində çalışıb. Bir neçə gün əvvəl sabiq millət vəkili Elton Məmmədov bəyan edib ki, Levan Qurskaya Yuryevich baş pasport, qeydiyyat və miqrasiya idarəsinin rəis müavini vəzifəsində işləyərkən, qohumu Ramiz Mehdiyevlə birləşərək birbaşa ermənilərə Azərbaycanlı və rus adı ilə pasportlar veriblər.